çünkü. Acın ölürüm de. Yaşı yiyip bir müsaade koyup biraz esinim. Yaz vaktinde sen de tedarikini görürdün de. Yemeğe hazır bayardın, yerini salardın, kış vakti kefalı yerdin. Yok gitmez de etmem için. Bahar'ın ağzı başı. Etmedim de. Sen çok ağlısan, sen çok geçeysen. Ettin ama ben etmedim. Ne olur. İcazı ver. Yaxşı, icazı veririm ama gelip oturasın için mənzirandı. Quyruğunu da yığ altına əyləyib olmamalı. Baş üstü. Türkü ocağın qırağında oturdu. Biraz söhbət elədilər. Qurdu qılıb yatdı. Hə, görürsən? Yaz vaxtı deyirəm sənin tədarükü görsəlim, indi mənim evimə əsəri hissətimi düşməsin. Yat nəysə, amma sabahdan çıxıb gedərsən. Baş üstə, bir gün yenə gəlmiş. Yat, konuşmaz. Türkü bərk atmışdı. Yerindən durub evi axtarmağa başladı. Gördü evdə bir küpə yağ, bir boş qapda halva var. İstədiyi yesin, öz-özünə dedi. Ah, əgər mən bilsəm, canavar acıqlıdır, mən yiyəcək. Ana yaxşısı, gələ mənə yoxlayım. Amma mən desəm, biləcək mənə dedim. Ən yaxşısı idim, bir iş bilgəydim.